Salam əziz tamaşaçılar, əziz Xoral televiziyasının izləyiciləri, xoş gürdük sizi. Bu gün Xoral TV yenidən efirdədir, öz işini davam etdirir və cəlləbat məsələsindən danışacaq. Yenə cəlləbatdan danışacağıq. Çünki biz ə, niyə bu son ilin son vaxtlarında bu məsələdən söhbət elədik, həmlə bir ili dəyərləndirmək istedik, əziz tamaşaçılar. Xoral TV ə, ə 1 ildən çoxdur. Yəni demək olar ki, elə yalandığı vaxtdan bəri, amma 1 ildən çoxdur ardıcıl demək olar ki, hər ay ən azı 2 dəfə, 3 dəfə, bəzən 4 dəfə, bəzən e, bir dəfə e, əhəllətlərdən hamısından danışmışıq, ölkənin bütün regionlarından danışmışıq, ölkənin bütün regionlarında nələr baş verib ondan danışmışıq, amma Cəllabada məxusən e, diqqət eləmişik. Niyə biz bu diqqət eləmişik. Həm də Cəlləbad gənclərinin, Cəlləbadın keçmiş e, deputatlarına namizədlərin, e, məxsusən Elnoş Şükurovun istəyi ilə belə olub. Adam e, <coughs> elə bir doğrudan da, yəni biz bunu mən həmişə deyirəm, adam elə bir ki, Cəlləbadın hazır nazir deputatlarından biridir. Elə bir Cəlləbadın e, icra başçısıdır, elə bir Cəlləbadın bax bu illər ərzində mən onu görürəm da. Harda bir şəhər ailəsi var. Elə bütün işlərini qoyar olarə gedər, oradan çəkər, canlı yayın eləyər. Bu problemlər niyə belə oldu? Nə bilin prezident fərman verirsə, əmr verir, verir <coughs> deyək ki, quyu. Eee, nə quyusu deyirlər ona? Su bartəzan quyusu. Su bartəzan quyularının <coughs> quyuları qazılmasıdır. Orda tez bu rəhbərlik, onlar aparatda olan Yəni ki, kuratorlar hamısı sevinir, da pul olacaq axı orada, pul olacaq. Elini oradan düşər, bir-bir gəzər, bir-bir axtarar, bu quyu necə vuruldu, bu hara vuruldu? Yəni bütün ürəyini və bütün enerjisini cəllabada həsrə, həsr edən, özulay onunla həsr edən, həqiqətən e, çox az nümunə var. Mən o nümunələrin birini həmişə həmişə də demişəm onu. Yəni mən bilirsiniz, mən gördüyümü, açıq gördüyünü çağıraram. Mən gördüyümü deyən adamın Bu nəticəsiz olmaq. Baxın, Azərbaycanda 70-dən çox, 60-dan çox rayon var, əziz həmsaqılar. Bu rayon əslində 70-60 rayon olmamalıdır Azərbaycan. Necə bax bu təhsil şöbələri birdən belə prezident bunun hamısını ləğv elədi. Onun yerinə digənal təhsil şöbələri qurdu. Azərbaycan da elə olmalı idi. Yəni 75 icra başçısı, onun nə bilim bir hərəsində 3 dənə, 4 dənə müavin 75 rayon prokuroru, 75 polis rəisi, 75 DTX rəisi, bir üç dörd dənə onların hamısının yana yörəsi belə olmur. Yəni biz ölkə olaraq İstanbuldan balacayıq. Yəni bizim 10 milyon əhalimiz var, İstanbulun 20 milyon əhalisi var. Bir İstanbul. Ona görə də bir İstanbul boyda ölkəni 75 rayonları idarə eləmək yəqin ki, o da zaman-zaman düzələr. Yəni bu ölkə 5-6 ana rayonlardan ibarət olmalıdı. Bir dənə də e, ümumi vali olmalıdı və salam bunu da idarə eləməlidir. Nə halimiz var ki, nədir bir 75 prokuror, 75 Mercedes, 75 Jeep, 75 villa, 75 Şotlandiyada villa, 75 nə bilim, Qara dənizdə, Ağ dənizdə villa nə etsə var ki, bunların hamısı bir neçə adam tərəfindən idarə olunur. Amma Baxın, bu ölkədə bu qədər rayonların içərisində mən məsələ son zamanlar ciddi hərəkətin başladığını gördüm Cəlləbatda. Niyə? Əvvəlcə rayonda başçı yox idi, o başçı təyin olundu. Sonra polis rəisi, polis rəisi təyin olundu. Sonra prorektor təyin olundu. İndi onlardan əlavə, məsələ Ayşbek tərpənə bilər ki, nə bilm, eşidirəm ki Paralel 5-6 küçədə asfalt salınır. Kəndlərarası küçələrdə asfalt salınır. Ay nə bilmirim, qəra başçısı insanlarla görüşür, insanlarla söhbət eləyir. Bu yaxınlarda biz bir rəsmində gördük ki, oturub çay içir. Yəni bu şeylərdə cəllabatla gözlə görülə bilər. O gündə burada deputat burda. Hörmətli deputat 36 kilometr yolun təzələndən salınacağı haqqında məlumat verdi. Bilmirəm, 36 yox, 40-a yaxın. 40-a yaxın. Yəni bu önəmli bir işdir. Mən də ona görə istəyirəm Ernur Şükurovla biz elə bir ilik dəyərləndirək. Necə oldu 2021-ci il? Nələr baş verdi Cəlləbaddın həyatında və biz 2022-ci ildə 22-ci ildə nələr gözləyəcəyini. Ya bunu deyirəm çünki bu işdə də bizim də payımız var. Biz təxminən Cəlləbaddakıları fərq-fərq tanıyırıq. Təxminən küçə-küçə küçə tanıyırıq artıq. Təxminən Cəlləbadda az olsa da çalışacağam 2022-ci ildə çox olaq, tez-tez olaq Cəlləbadda. Yəni bax öz rayonumuz kimi, öz doğulduğumuz yer kimi bilirik artıq Cəlləbaddı və Bu nemonanın digər rayonlara da sırayət eləməsini mən arzulayıram. Və vallar digər rayonların insanları da belə gəlib vaxtı olsa, hər kəs öz rayonu üçün bu dərəcədə aktiv olsa, məncə biz aisberqi tərpədə bilərik. 100 milyard dollar Azərbaycana, regionlara pul xərclənib. O 100 milyard dollara biz təzələndən bir ölkə sala bilərik və onun axtarışında olmaq lazımdır. Qardaş, buyurun, xoş gəlib. Sənə də təşəkkür edirəm. Əvəz müəllim 1 <laughs> ildən sonra təxminən 2022-ci ilin ilk müsahibəsidir biz burada. Mən sizə bir daha öz təşəkkürümü bildirirəm. Qeyd etdiyiniz kimi biz birlikdə təkcə Mənelnur Şükurov və digər mənim dostlarım yox, elə Qural TV-nin möhtəşəm rəhbəri olaraq siz də Cəllabadan önündə hər hansı bir problem həllə tapıbsa, orada sündəmək üzv var. Mən bir haqqisə təşəkkür edirəm. 1 ildən sonra Olabilir. biz Cəlləbadda nələr görmüşdük? Artıq 2022-ci ildir. Cəlləbadda çox böyük işlər görülüb. Əvəz müəllim hər zaman bildirmişəm ki, mən elə fərd olaraq, Elmira Şükrübov olaraq görülən işlərə biz kölgə salmamalıyıq. Cəlləbad rayonunda yeni icra hakimətinin başçısı təyin olundu. Başçı artıq insanların içərisindədir, kəndləri gəzir, kəndlərdə olan problemlərlə yaxından tanış olur. Eyni zamanda tarixi abidələrin Bəzilərinin artıq yenidən qurulması ilə, abadlaşması ilə bağlı proqramlar həyata keçirilir. Cəlləbad rayonunun daxili küçələrində artıq dəyişikliklər var. Təxminən ondan çox, bəlkə də 15-ə yaxın küçələr yenidən qurulub, asfaltlaşma işləri gedir. Rayonun ümumi problemləri çoxdur, Əvəz müəllim. Yəni biz bunu bilirik, 15 ilə yaxındır ki, Cəlləbad rayonunda demək olar ki, o qədər də quruculuq işləri olmamışdı bunu biz zaman zaman burada səhnə dedik təxminən 3 ilə yaxındır. Biz bundan danışırıq. Hər hansısa bir 3 ilə yaxındır. yaxındır. Il 2020-ci il ilin fevral ayından biz bu məsələlərdən danışırıq. Parlament seçkiləri oldu ölkədə hə, növbədən kənardır. Biz namizəd olaraq yola çıxdıq. Biz getdik elə bir kəndlər gördüyəm Əvəz müəllim. İnanın ki, o kəndlərdə nəyin ki deputat ayağı, neçə rayon icra hakimətinin başçıları bəzən o kəndə də getməmişdilər. Kənd icra nümayəndələrinin bəziləri rayonlarda yaşayışa-yaşa o kəndlərdə adları gedirdi, iş yerləri ordaydı, amma özləri rayon mərkəzində yaşayırdı. Adicə bir kənd icra nümayəndəsinin rəhbərliyi olduğu kənd icra <coughs> icra nümayəndəliyindən xabersiz idi. Bir bələdiyyənin sədri belə kənd var idi, oradan <coughs> xabersiz idi və sair. Belə məsələlər ictimailəşdi və bu günlərdə artıq Cəllabad rayonunda kadr islahatları gedir. Mən bunu da elə alqışlayıram və ə e, rayonun bu günləri əl, rayonda əldə olunan uğurlara isə saymaqla indi biz həqiqətən də onu biz sayacağıq burada rayonda artıq e, 75 biz mavi yanacaqsız kəndən danışırdı burada 70 75 87, 75 75 mavi Aha. yanacaqsız kəndən danışdır. O mümkünə deyəsən çəkildi. 3 kənddə mavi yanacaq çəkilib eyni zamanda rayonun daxili massivlərində Əhməd Məmmədov unvanında artıq qazlaşma sona çatır. Cavatxan küçəsində çəkilib, hərzətlə cəl Cəlləbadın özündən Cəlləbadın özündən gedir. Yəni Cəlləbadın <coughs> özündə də mi qaz olmur. Əvəz məməd, Cəlləbədə alışmışıq, adam belə inanası gəlmir. Cəlləbadın Cəlləbaddan təmsil olaraq deputatlar, hər iki deputat Elman Nəsurov və eyni zamanda Malikəsanov Azərbaycan parlamentində qaldırdığı məsələlərdən biri də Cəlləbad rayonundan 45-50% qazlaşması ilə bağlı. Bəli. Dəfələrlə bu məsələni səssizləndirib, biz də hətta rayon icra hakiməti bakçısı təyin olundanda Hörmətli cənab prezidentin baxışları qəbul edərkən bildirdi ki, Cəlləbad rayonunda 95% qazlaşma var. Biz dərhal ona etirazımızı bildirdiq. Axı buradan parlamentdə bu məsələlər müzakirə olunur. Bəli, şey yayın eləyir. Bəli, çox sağ olun. Biz buradan Prezidentə kim verib bu informasiyanı? Kim ver bu informasiyanı? Olur, Mali Kəsanov verməyib, bunu Ermanov sər verir. Bəli, bunu kim verir? Biz buradan sahi yoxumuşuq dəfələrlə və Cəlləbad rayonunun 121 kəndinin 75-ində mavi yanacaq yoxdur. Eyni zamanda daxili küçələrdə böyük massivlərin, demək olar ki, üçündə dördündə manada yanacaq yoxdu. Bəs bu abonent sayı ilə və eyni zamanda kənd sayı ilə Əvəz müəllim ilə hesab hesablayanlar razılaşamadı. Təxminən elə 45-50 faiz eliyirdi. Bu məsələ götürüldü ölkənin gündəmində nəzarətə. Kənd yollarının bərbad olunması məsələsi burada uzun müddət müzakirə olundu və ən əsası da Sərhən Sərhədyanı kəndlərinin boşalma məsələsi. Bu artıq Azərbaycan parlamentində müzakirə olundu və hörmətli cənab prezidentin məsələ diqqətinə çatdı. Artıq qeyd etdiyiniz kimi Cəllabad rayonunda 40 kilometrə yaxın yol çəkilir. Bu yol hansı kəndləri əhatə eləyir? O məsələni də görüm, mən burdan vurğulayım. Təkilə Məlikqasımlı yolu e, təxminən 30 kilometrdən çox məsafədir. 170 dəhşətli yol. Biz o dəhə həmen dəhşətli yollardan danışırıq. Bə, tamamilə. Eyni zamanda Təkilə Məmmədrizalı yolu Şilamanca adınalı yol bu böyük bir cəlləbat üçün böyük bir işdir. Bu ölkə prezidentinin diqqətində olan bir məsələdir. Bu cəlləbadlar üçün həqiqətən də sevinclə bir səbəb olan bir məsələdir. Və e, hörmətli icra başçısının insanlarla görüşü, kəndlərə getməsi və bir daha da təsdiq olundu ki, bizim bədə səsləndirdiyimiz məsələlər qəraz deyil. İcra hakimətinin başçısı bu yaxınlarda Mikəlli kəndində olub. Keçən ilin Sonlarında Mikaylılı kəndinə getdi. Orda bir tarixi bir qəbrəstanlıq var. Təxminən 2500-lə yaxın tarixi var. O Mikaylılı yolun gedərkən təbii ki yolun bərbad olunmasını gördü. Mikaylılı kəndinin İranla məsafəsi heç 1 kilometr deyil, Əvəzməhəmmədli kəndinin, e, bu günləri Qaraqazlılı kəndinin İranla sərhəd ökənlər, oradan e, e, hörmətli Fəzail İbrahimovun dairəsində olan kəndlərdən danışıram. Ləkindi bura vardı, Əsədlidir. Yenə bu kəndlər İranla sərhəd olan kəndlərdir. Biz zaman-zaman danışdıq burdan ki, bu kəndlərdən köç başlayıb. Ha, hörmətli adət-i qurumlar. Və yenə siz qeyd etdiniz, axı bu regionların inkişafı üçün dövlət büdcəsindən 100 milyarddan artıq vəsait ayrılır. Bu 100 milyarddan yəqin ki 5-6 milyard da Cəlləbadın payına düşürdü. Niyə Cəlləbad rayonunun kəndləri işıqsız qalmalı idi, mavi yanacaqsız qalmalı idi, kənd yolları İbrahim Qurbanovun dövrünə böyük əksəriyyət təsadüf elədi o yollardan çəkilməsi. Amma bu gün cəllabadda işlər görülür. Biz bunları deməliyik. Mən bir cəllabadam, onlar özüm də sevinirəm. Deputatlar danışır parlamentdə. Eyni zamanda müstəqil media danışır. Orda icra hakimətinin başçısı özü təsdiqləyir ki, rayonun problemləri çoxdur. Mən şəxsən özüm Rafiq Cəllovla görüşdüm, söhbət elədim orada. Dediniz sadaladığınız problemlə hər biri var Cəlləbad. Amma bu problemlərin də hamısı birdəm həll ola bilməz Əvəz müəllim. Mən burdan fürsətdən evet. istifadə edib müraciət eləmək istəyirəm elə Cəlləbad rayonunun sakinlərinə ki, bu gün bu problemlər öz əzəlinə tapır. Eyni zamanda problemlərin həlli ilə də yanaşı Əvəz müəllim artıq icra hakimətinin başçısı ziyalılarla görüş keçirilir, yazıçılarla, şairələrlə görüş keçirilir, rayonun ağsaqqallarla görüş keçirilir ziyallardan mənə çox saylı zəidlər var. Elə mən burdan fürsət tapılır salamlayıram da. Mürvət müəllimi, Əzizxan Əzizxanlını oradan eee bizim Meyxoş Abdullanı və digər adlarını salamlayıram. Adalet Salman. Salmanı, mm. yəni icra hakimətinin başçısı bunlarla görüş keçirdi, təkliflər irəli sürülür. Bir zaman hörmətli Meyxoş müəllim məs məsələn telefonda mənə bildirdi ki, mən icra hakimətinin başçısına dedim ki, ilin yekunlarına dair hesabatlara bizim adımız salınmırdı rayon icra hakimətinin, e, rayonun ziyallarının. Amma hardasa digər məsələlərdə hətta iri buynuzlu heyvanların belə sayı olan dosiyada niyə biziyallar olmamalı idi? E, Meyhoş müəllimin mənə bildirdiyi məsələdən danışıram. Bu gün ziyallılar öndədir. Bu gün rayonun gəncləri öndədir. Bu gün rayon icra hakimətində dəyişikliklər var. Hətta rayon icra hakimətində əvəz məndə bizlə işləyən vəzifəllər var. Məsələn, rayon icra hakimətinin başçısı müavin təyin olunub Qalib Məmmədov. Mənə zəy burdurdu. Cəlləbad rayonundan sizə gələn problemlərlə bağlı xahiş edirəm birinci mənə məlumat verin. Bu gün Cəlləbaddan gələn təxminən 10-yaqın müraciətlə bağlı mən e, Qalib müəllimə telefon əlaqəsi saxlayıram. Dərhal məsələ götürülür nəzarətə. Həllinə çalışırlar, nail olsunlar. Bu böyük bir əlləşdi. Amma niyə indidilər 1 ay bundan, 2 ay bundan qabaq Necə elə, Elnur Şükürov susduraq, necə eləyək bu müstəqil mediyana səsin kəsək? Bax, müstəqil mediyanın fəaliyyəti budur, dəyərliz izləyicilər, hörmətli adətli qurumlar. O qanun qəbul olunan qanuna da mən münasibətimi bildirmək istəyirəm. Bu gün Əvəz müəllim, bölgələrdə olan problemlər yalnız müstəqil mediyanın vasitəsilə işıqlandırılır. Hansı bir dövlət televiziyası 10 il ərzində bu cəlləbad xalqı bu problemlərin içində batır? əziyyət çəkir. Daxili küçələrdə problemlər. Kəndlər mavi yanacaqsız. Elektrik dirəyləri Sovet dövründən qalan dirəylər. Hansı biri bu gün onun haqqında bir çəkiliş elib, yayım verib, heç birisi. Bir il ərzində, üzr istəyirəm, 3 il ərzində artıq 3-lə yaxındır da bu rayonun problemlərindən biz danışdıq, danışdıq. Rayonda problemlər həllən tapır. Adətən üzrə bizim səsimiz çatır. Parlamentdə cəlləbad problemləri səsləndirilir, cəlləbadın problemlərindən danışır. Ola bilər də ki, digər rayonlarda da olsun. Ola bilər. Liderçin problemlərindən sizin də kifayət qədər məlumatınız var. Bax məsələn Quba rayonundan bizə yazırlar. İndi hamımıza yazırlar da. Qubanın Səbətlər kəndi Əvəz müəllim. Tamamilə uyğunlmuş bir cəhddir. Niyə hörmətli Ziyaddin Əliyev məsələn bundan məlumatlı olmalıdır və Qubanın həmin kəndində şahidi var Əvəz müəllim. Tamerlan bizim başımızın tacı şəhidimiz. Atası, anası orada çox ciddi narazılıqlarını bildirdilər. Biz o, o şəhidin lində oldu. Qubada. Qubanın Səbətlər kəndində. Biz bütün çalışırıq imkanımız daxilində əksər bölgələrə biz gedə şəhərlərinə. Gedirik Uzgar kəndlər Əvəz müəllim. Çomalardan, daxmalardan çıxmış bizim qəhrəmanlarımız var. O kəndlərin bəzilərinin yolu gedilməz vəziyyətdədir. Beyləqan rayonunun Bahar qəsəbəsi. Məktəb yox, yol yox, bağça yox. Vay, vay, vay. Şəhidin qəbristanlığı var. Bilən Əsif Ağayev və, qəbristanına... ağay, və Muraddan burdan da müraciət edirəm Beyləqan rayon icra hakimiyyətinə. Yen yəni, hmm. təkcə cəlləbəd ilə bağlı deyil. Bəli, bölgələrdən də aktivlər olmalıdır. Ondan niyə e, parlamentin ifecasında yeni tə tərkibi ilə prezident Göyşən dedik çi ictimai nəzarət daha da aktiv olmalıdır. Orda hansısa bir icra başçısı xam bilməməlidir. İctimai nəzarət aktiv olmalıdır. Ziyalılar bu günlər önə çəkilməlidir. Ziyalı sözün deməli, ziyalı təkliflər verməlidir bu gün cəlləbəkdə var onlar. Var ziyalılar, ədli e, Adicə ziyanların otaq məsələsi, bir yerə yığılma məsələsi bu cəlləbatı əlinə tapır. Yox idi dillərdi. Ziyanların bir yerə yığılmaq üçün bir otaqları yox idi. Mənə Meyxüş müəllim zəng elib ondan bağlı bizim məsələlərimiz bu günlər həll olur. Biz rayon icra hakimətinə qarşısında məsələ qaldırırıq. Nə xoş, nə gözəl. Və mənim hər zaman bilirik istənən və gözlənən də buyurdu. Bu olmadı. Biz nə dedik ki? Biz yadımızdadı ki mən Yerlur bəyində yadımızdadır. Biz cəlləbatdan danışanda Çox hörmətli Elman Nəsirov, Çox başqa-başqa televiziya lərinin efirində bizi söyürdü. Yəni söyürmür, yox, tənqid edirdi, əsebləşirdi filan. Sonra biz icra komitmentindən o olmayan icra komitmentindən danışanda Namik Zeynalovdan. İndi mən onun müqayisəsini də soruşacağam Elnur bəydə. Yəni orada belə bir adamlar cəmiyyətdə bu son günlərdə kimlərsə orada çıxır, kimlərsə yazır, kimlərsə bizim əlimizdə danışır. Bunuş bizim kimləsə nə işimiz var idi ki? Bizim də dediyimiz budur. Az zaman gəldi Elsirov, e, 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 Elman, elman Nəsilov parlamentdə bizim burada danışdıqlarımızı çıxış elədi. Sonra Elnur müəllimlə müraciət elədi, əlaqə saxladılar. Elə Elnur müəllim də ona müraciət elədi. Elə bu rayonun aktiv insanları, gəncləri bir araya gəldi. İndi heç bir problemi yoxdur. Biz danışırıq. Orda işlər gedir. O işləri də danışaq. Bəli. O işləri də danışaq. Yaxşı bənim. iş olacaqsa danışacağıq, amma problem olacaqsa biz bu problemi də danışacağıq. Yəni digər rayonlar da görsün. Uzey Ziyaddin Quban. Qubanın Səbətlər kəndi Əvəz müəllim ondan çox Ziyaddin müəllim indi bizim Elman Nəsirovla Mali Kəsanovun əvvəlki vəziyyətindədir. Yəni bir-iki il əvvəlki vəziyyətindədir. İndi zəng gələtdir, ora deyil, bura deyil. Qardaş, biz sənlə nə istirdik? Ged, orada o dağlı kəndi və artezyan quyusu var, ikicə demə. O vicdanınız, insafınız olsun, ay kişi. O dağlı kəndində 60 yaşında, 65 yaşında qaldı. Məsələn, mən də bunu deyim. Gedir, səhənglə o yahudilərin vurduğu sudan daşıyır. Niyə? 21-ci əsrdə. 21-ci əsrdə. Birincisi sən ora su çəkmərsən. Qubanın e, gözel şəralərləri və gül kimi tər təmiz suları var. İkincisi sən oralı bir abartlaşdır. Ora bir 2 3. Azərbaycan qardındır, sənin anandır, mənim anamdır. Hamızın anamız bacımız deyilmi? Xuralın girin tarixində, xuralın tarixində var. Xuralın tarixini biz oradan o kənddən çəkmişik. Guya İsrailə getmişdik ora. Oradan getdik düşlük problemin içinə, bələdiyyə, polis, icra nümayəndəsi keçəcəkardı 12-də töküldülər, adamları tökdürdülər, rastlan, falan. Mən eşitdim ki, orada o bələdiyyənin rəisində 2 dənə villası var, həmin o kənddə və ya yanında. İkisində də gecə gündüz 24 saat fontandan su gəlir. Necə gəlir? Yəni, elə digər var onlar. Hər kəs öz rayonunun problemini danışanda bizə təşəkkür eləsin. Vallah diqqətə çatdırdı. Düzdür, leyrik yox, leyrik dünya bircinə doğru o İqbal Məmmədov gəldi, bizi çağırdı burdan apardı. Hələ o söz söhbət də səngidir. Ağzı göçəklər, amma kəndindən çoxsaylı yazılıb. Elə ağzı da, ağzı göçəklərin, el ağzı açılanda deyirsiz, "Ağlı Bə qardaş, bir deputatın sözünə məhə zəng edir, mən getməliyəm də." İndi də soruşuram, hə, həmin gündən soruşuram. Həmin gündən soruşuram ki, Lerik, İqbal Məmmədov və o bir o Cəlil Baxşiyev adlı adamların nəzarətindədir. Bu kənddə bir bu boyda şey yuronmur. Biz Lerikdə Elnur bə, bə, mən ha. ona görə sənə təşəkkür edirik. İndi biz o şey olmasın, Elnur mənə təşəkkür edir. Mən Elnurə təşəkkür elməyiməsində əslində bu işi görən adamlara təşəkkür eləmək lazımdır. Bəli. Yəni bə məndə nə deyirəm? Biz dedikdə, Aisbirqi yerindən tərpədə bilmədiyiz əziz tamışaşlar. Deputat bizə yalan danışdı İqbal Məmmədov. Hətta bir qadın vardı orada yaşlı qadın. Onun evini belə axıra qədər bizə söz verməklərinə baxmayaraq çükmədilər. Şey, Tikiyi tam axıra qədər elə eləmədilər. Biraz elədilər, sağ olsunlar, amma saxladılar. Yəni Lirikdə Ayisbergi tərəfdə bilmədik. Amma Cəllabatda mən baxıram ki, artıq sistem yeriyir. Yəni düzdür, bu problemlərin hamısını həll etmək mümkün olacaq, amma onu biz deyə bilmərik. 120 kəndi var. İndi təcəssüm. Amma mən hesab edirəm ki, olacaq. Tib məntəqələri tikiləcəkmi? Ayc olmasa yaxın kəndlərin 3-ünü 5-ini bir eliyib onun birində bir böyük tip mənzərə tikmək lazımdır. Azərbaycan insanı hələ cəlləbatdılar, məxsusən İrandadılar. Ölkə hər şeyə ümidi İrandına görür. Yeməyi, içməyi, sağlamlığı, səhhəti, təhsili, məktəb orada bir görmüşəm. O məktəbdə də başpasportlandım. 900 nömrəli məktəb. Xeyr, hələ aşağıda çıxıb olan. Deməli Əvəz müəllim, bu tip məntəqələrlə bağlı, deməli Cəlləbad rayonunda səhiyyənin inkişafı ürəy açıq dey. Səhiyyənin rəhbəri təbii ki, indi orada yoxlamalar da gedir, mən bilirsiz, bilmirsən, amma mən hər də hər zaman burdan bildirmişəm ki, hörmətli Cəlləbad rayon mərkəzi xəstəxanasının rəhbərliyi Cəlləbadın kəndlərini gəzməlidir. İcra hakimətiyyətin başçısı ilə birlikdə o da kəndlərə getməlidir. Və o bərbad vəziyyətdə xaraba qalmış tib məntəqələrinin haqqında bir şey fikirləşməlidir. Bəli, tamamilə düz deyirsiniz. Hər icra nümayəndəliyində 5, 4, 6 kənddən ibarətdir. Bir icra nümayəndəliyi Cəlləbad rayonunda. Heç olmuyor, hər icra nümayəndəlində bir normal evet. bir e, abad şəkildə bir tib məntəqəsi olsa, insanlar da rayon mərkəzinə gəlməzlər. Məsələn, artıq indi bu Cəlləbad təkə yolu başlanıb özü əvəz müəllim o qədər yüksək səviyyədə orada işlər gedir. Çox yüksək səviyyədə. Mən çox ümidvaram ki, o yolun çəkilməsi yüksək səviyyədə olacaq, keyfiyyətli olacaq, o yol uzun ömürlü olacaq. Çünki artıq orada bizim də diqqətimiz var. Rayon icra hakimətinin başçısı demək olar ki, həftədə bir dəfə o yolun tikintisi ilə maraqlanır, ictimaiyyət nümayəndələri gedir. Yəni burada mən arxa ilə ki Bu yol kəifiyyətli olacaq. Belə çıxırmı ki, yox, o yollar nəzarətli, ictimai nəzarəti biz eləmərik. Bəli, eləməliyik. E, oradan eləsiz də, bax elə orada zaten xuralın həm də səlahiyyətli nümayəndəsisiz siz, siz. Elə cənab üzrə, elə cənabat üzrə. Orda o asfaltın qalınlığından tutmuş, o işlərin keyfiyyətinə qədər, o yer işlərinin, Bəli, o asfaltdan bilici... da alt işlərinin görünməsinə qədər ona nəzarət etmək lazımdır. Çünki Salih Məmmədova etibar yoxdur, yəni bu qadamın asfaltla münasibətləri çox yaxşıdır onu. Baris düməni ilə Asfaltı... cəlləbat e, Qarazəncir bayxanın yolu. Siz onu görmüsünüz yamaq yamaq. 304 ordan canlı yayın elədik. Oradan təmir olunurmu yoxsa? Heç o elə bəzi yerlər yamaqlanıb qalıb. Hə. Yəni demək istədiyim odur ki bütün o məsələlər nəzarətdə olmalıdır və mənə çox maraqlı gəlir. Biz bu Kərim Həsənovun desən o taifəsi susdu. O bizə ağlarlarə gələn deyənlər, yazanlar, bəl. çəkənlər. Yəni belə çıxıb indi biz bu o deyir, imamı ağlayanda arada bir yezidə də ağlamaq lazımdır. Mənim yezidə ağlamaq niyyətim yoxdur. Allah yezidləri beləsin. El Elmisəl bəli. Valla, hə, indi el el misaldır, ədalətli olmaq üçün deyirlər. Amma marağı bilisiz nədir? Ernül bəyim, to buradan belə çıxmır mı ki, belə çıxıb belə biz yoza bilərikmi? E, İndi işgirdilsə deməli bu həm də Kəram Gilin bir Kəram Həsenov Gilin hərəkətə gəlməsi kimi qiymətləndirmək olar. Həmin cavab nə düşünürsüz? Yadınızdadır, mən bu hər zaman bildirirdim ki, Cəlləbad rayonundan ən yüksək vəzifəli vətəndaşı, hörmətli Kəram Həsenovdur. Cəlləbad rayonunun da problemlərinin həlli Kəram um. müəllimdən asılıdır. Kəram müəllim bu Cəlləbada diqqət ayırmalıdır. Bu gün Kəram Həsenovun Cəlləbada çox yüksək səviyyədə diqqəti var. Mənə çatan məlumata görə Kərim Məsulov həftədə 1 dəfə Cəlləbadda gəlir. Görülən işlərlə yaxından tanış olur. Eyni zamanda da Mali Kəsənov. Bu çatan məlumatlardır. Adamlar gəlirlər, gedirlər. Görülən işləri diqqətlə saxlayırlar. Təbii ki, yanlış informasiya olarsa vətəndaşlar da yaza bilərlər. Yəni dəyərli dostlar da bir şey bilmədiniz ki, bizə yazın. Yəni biz baxaq. Biz bu məsələni deyirik. Baxın, Əziz stəməşlər. Quralda mən Kərim Məsulovun Cəlləbadda nə qədər obyekti var, onun hamısının siyasını vermiş. Yəni Cəliləpadanın əslində Kərim Əsənovun əsarətində və əsirliyində olduğu haqqında verilişlər vermiş. İndi bu əsarəti və əsirliyi biz ortadan qaldıra bilmərik. Bunu cənab İlham Əliyev qaldırmalıdır. Yəni adam vəzifədən götürüləndə ortadan qalxır. Amma əgər bütün hallara rəğmən adamlar heç olmasa bu tənqidlərdən nəticə çıxardıq rayona qayğı, rayona diqqəti, heç olmasa 1 faiz artırıblarsa belə o belə bizə əhəmiylidir. Niyə? Baxın, tərtər hadisələrində bir bum gedir. Tərtər hadisələrində dünya dağılır. Kəllələr getməlidir. Yəni biz bu ildə, 2022-ci ildə o kəllələri gözləyirik. O general kəllələr getməlidir. Hələ indiyə qədər gedənlər də azdır ha, mən sənin. İndiyə qədər gedənlərdən daha ciddi general kəllələr getməlidir. Amma nə deyirəm? baxın dedik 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 yazdık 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 diqqətə çatdırdıq diqqətə çatdırdıq prezidentin iradəsi orqiya girdi və başprorektorluq belə bir e, qrup yaratdı təzə qrup yaratdı bizim dediyimiz bizim məmləkətin problemlərini gündəmə gətirməyimiz məmurları və oliqarkları hərəkətə gətirilsə çox ruslarda bir maraqlı bir söz var dedik toxili yəni Orada şükür, onda şükür. Ona, <laughs> Ona görə bizdə orada nə narahatçı? Bizim əsas nədir? Hədəflərimiz. Yollar çəkilsin. Kəndlərin tibb məntəqələri normallaşsın. Elektrik... Məktəblər, məktəblər ilk günündədir. O gün Mahmut müəllimin kəndində idi. Cəlal Gülməhəddi kəndinin məktəbi. Məhəmmətdi kəndinin məktəbi bizdə onun videosu var idi ya da mən onu bizə gərək bir neçə dəfə göstərək, o görk olsun deyə. Bütün bunların hamısını eləmək lazımdır. Yanlış var, anında xurala yazacaqsınızsınız. Alanda gerib orda qeyd edəcəksiniz. Biz onu bir də onun üzərinə gedəcək. Yəni bu il, bu il. Cəlləbər üçün, Azərbaycan üçün də mühüm il olmalıdır. Mühüm il, bəli. Amma Cəlləbər üçün mühüm il olmalıdır. 36 kilometrlə, 40 kilometrlə dayanmaq olmaz, durmaq olmaz. Şəhərlərdə məntəqələrə başlamaq lazımdır. Yolları izləyərək cəmiət Cəlləbərə gəlməlidir. Azərbaycanın Ukraynası deyirlər ora. Cəmiət gəlib orda iş adamı gəlib pul qoyub, pul qazanmalıdır pul qazandırmalıdır, Cəlləbaddan qaçmamalıdır. O məsələlərdə nə xəbər o sərhəd məsələlərindən filan. Deməli Əhməd müəllim, sərhəd yanı kəndlər əhatə eləyəcək. Cəlləbadd rayonunun Təkrəməlişqasımlı yolu, o yol üzərində olan digə qeyd etdim ki, Mikayırlı, e, Türçərlı, Qarqılı, Yusifli və digər kəndlər mən hesab elirəm ki, köçün qarxısı alına bilər, alınacaq. Çünki insanlar kəndlərdən şəhərsizdən şəhərsizlikdən köçürdülər. Mavi yanacaqsızlıqdan yolun yol problemindən, bir də bu elektrik təsərrüfatı ilə bağlı əvəz müəllimə deyim, və hörmətli Firdosi müəllimə də diqqətinə burdan çatdırım elə yeni ildə yeni fikir olaraq, Firdosi müəllim birinci telefonlara cavab verməlidir. Cəlləbad rayon Azərışığın rəhbərliyi. Biz burdan demirikmi ki, belə birdən-birə bütün Cəlləbad abad olmalıdır. Təbii ki buna zaman lazımdır. Tə, bunun hamısını birdən görməyə olmaz. Təbii ki zaman lazımdır. 40 ilin, 50 ilin bir xarabalığı var ortada. Bəli. Budur, bura, amma elə kəndlər var, Əvəz müəllim, bu günləri 10 günlərlə işıqsız qalır. Məsələn, Şatırlı kəndi, Bravarkəndi, Mələşqaslı kəndi, kəndi Miçayırlı kəndi. Qardaş, biz də burdan deyirik ki, o başını aşağı ən stolbalar iki yoxdur, elektrik dilərləri. Bunları biz dəyişək müvəqqəti olaraq, insanlar 10 gün qalmasın, Əvəz müəllim, işıqsız 2 gün qalsın. 1 gün qalsın. Yəni bu gün alternativ tədbirlər görülməlidir və eyni zamanda rayonun daxilində Bütün küçələr birdən asfaltlaşa bilməz. Buna əvvəla vəsait lazımdır. Bu gün təbii ki, Qaraqömrək bölgəsində işlər gedir, yenidən qurma işlər gedir, amma biz bu nə edə bilərik insanların rahatlığı üçün? O bərbad küçələr var. Məsələn, Həziyaxanov küçəsi, mə onu bütün əhvalda deyəcəm. Döngə 1, Döngə 2. Bu, bu Cəlbəbadın mərkəzi. mərkəzində. Ə, Hörmətin mərkə. ağsa namı dəfələrlə bizə deyir. Deməli, Döngə 1, Döngə 2-nin nə istəyir insanlar orada? Qum, Şəbə, şey Məsələn, hər küçyə 3 maşın, 5 maşın, 2 maşın Şebell tökib biz o, o çuxurlar ki var, yoxdur, gölməcələr. O gölməcələrdən gölməçələr. insanları xilas edə bilərik. Bax bu məsələlərdə alternativ tədbirlər görülməlidir. Kənddə də qeyd etdim ki, o bəzi bərbad vəziyyətdə olmuş o qəzalı işıq sütubları təmirindən əvəz olunmalıdır ki, müvəqqəti olaraq insanlar rahat və indisiz yaşasınlar, narazı olmasınlar. İnsanlar qayğı görməlidir. Aparılan kadrl islahatları ilə bağlı bir cəlləbə dəyənin ziyanları ilə müzakirə olunmalıdır. Hələ ki bu yana kimi aparılan kadrlar məsələn insanlar müsbət qarşılayırlar. Amma bütün hallarda açılım olmalıdır. Siz o yeganə xanımla məsələni həll elədiniz? Elnarə Elnarə xanımla bağlı çoxsaylı razılıqlar gəlir bizə. Mən qoysu deyim, məsələn dünən yenə də Meyxə şü müəllim ondan bağlı çox yüksək danışdı məndən. Elnarə xanım bizim məsələmizi həll elədi. Elnarə xanım bizim icra hakimətinə görsünü. Bizim e, hörmətli Erman müəllimdə bizim bu hə. efirdən kənar söhbət elədi. Dedi mən elə Elnar xanımına zəng elədim, danışdım. Çox yaxşı qarşıladı. Əvəz müəllim. Qoyun mən elə bir məsələm, bizim Elnar xanımla şəxsən mən özümü deyirəm, ha, şəxsi məsələlərlə bağlı heç bir narazılığım və qərəzim yoxdur, Əvəz müəllim. Elnar xanımla bağlı zaman-zaman canlı yayımlara zəng eləb şahid adırlar. Bildirib canlı yayında danışıb. Eyni zamanda vətəndaşlar müraciət edirlər bizə. Kənd icra nümayəndələri bizim problemlərimizə baxmır. Bizə bildirirlər ki, zamanında Elnarə Həsənova bizə himayədarlıq edir. Biz bu məsələləri badan ixtimaləşdirirdik və Elnarə xanımada mən müraciət eddim. Elnarə xanım, sizin haqqınızda belə danışırlar. Amma əslində mən tədbirlərdə iştirak elirəm, görürəm, görüşürük, salamlaşırıq. Bu məsələlər isə özləri özlərindən Əbəzməmməd müəllim narahaddılar. İllərdir tənqid görməyiblər, adları hallanmıb, yerə qeyd edirlər. Tənqid görməyiblər. Baş məsələn biz burdan danışıq zaman-zaman hörmətli Fəzail İbrahimovun haqqında, Elman Nəsirovun haqqında, Malikəsənovun haqqında, Kəram müəllimin haqqında inanın mən bu günə çin bir də nə tərif görməmişəm. Amma bir kənd icra nümayəndəsinin adını çəkirdim Əvəz müəllim. Evet. Ba balaca bir məmurun. Adam sosial şəbəkələrdə məndən üstümə hücum eləyirdi, yazdırırdı, zəng eliyirdi. Həq qardaş nə olub? Və bu gün də deyir. Cəlləbad rayonunun Bayxanlı kəndindən nümayəndəsidir. Rayonda yaşayır, yaşındadandır. Az a qalır yaşlı olsun. Ümid edirəm. Bu insanın nə işi var Cəlləbadın Bayxanlı kəndində? Qardaş, verin buna bu rayonda bir vəzifə otursun bu rayonda da. Bir zaman Əvəz müəllim, görəndə Rəfət müəllimin gəlişində mən bəzi müsbət dillər deyim. Bir zaman hansı çayxana gedirdin? Cəlləbadda o çayxanada icra məndəsi otururdu. Bələdiyyələr otururdu. Ərazini qardaş buraxa bularan buraxmır? İşini, i̇ş yerini buraxıb orda 10 rayon oradan. mərkəzində. Bu gün bu məsələlər yoxdur. Rafiq Cəlilovun göstərişidir. Bir icra nümayəndəsi idi. Rayon rayonda e, məsələn rayon icra hakimiyyətinin birinci məhabinə xəbər el etməmiş rayon mərkəzinə gələ bilməz. Otursan iş yerin kənd icra nümayəndəliyidir. Məsələn şorbaçıdır, məclişçisidir, mikhallıdır. Otur iş yerində. Tam belə olmalıdı, Əvəz müəllim. İcra nümayəndəsi də kətdi olanda görər orada işıq usturbası aşıb Burda vətəndaşın bir problemi var, orada bir xəstə adam var, burda bir şəhid ailəsi var. Vətəndaşlar icra nümayəndəliyindən, yaşayış yerindən araş iş almaq üçün əvəz məndir. Rayon mərkəzinə gəlirlər, icra nümayəndəsinin dalıca. Ki gəlin mən rayonda tutum icra nümayəndəsiyim, ondan orada araşıx alım. Bu biabırçılıq idi. Cəmiatın içində deyil. Bəli, bu olmamalı idi. Sən otmalısan kəttdə, təklif irəli sürməlisən. Niyə Cəlləbadın, məsələn, deyək ki 45 km, 50 km Kənar kəftə, uzaq bir kəftə yaşayan vətəndaş gəlməlidir Cəlləmadör mərkəzindən biz onu danışırdıq. Təqəidün məsələn bankomatdan çıxartmalıdır. Siz təkliflər irəli sürün ki, heç olmaya hər icza nümayəndəlində bir pul bankomatı olsun. Hər icza nümayəndəlində olmasa əvəz məllim yaxınlıqda olan bir icza nümayəndəlində olsun. Vətəndaşların problemlərini biz yüngülləşdirək, uzaq yolun yaxınlaşdıraq, yoxsa vətəndaş gəlir rayon mərkəzində gəlmişəm Bayxanlıdan, Məlikəsəmindən. Bayxanlının möhtəşəm bir digan nümayəndəsi var. Həsən Əvəloğlu çaparoğlu. Onu mən tutmalıyam bir çayxananın birində ondan araş almalıyam. Ha belə şeymi olar? Və belə məsələlər də artıq qarışıq alınır. Ümumiyyətlə Azərbaycanda bax biz o bankomat məsələsini Lirikdə də onun şahid olduq. Madam indi hər şey elektronə keçir. Elektron hökumət yaranıb. O zaman bizim pulumuz varımız, dövlətimiz də var. Niyə hər kənddə bir dənə e e bankam artıq qoyur. Bir icra nömrə hər icra nömrə əldəliyimdə. Bəli, 5-6 cəndin 1000. Nə böyük. O nə qədər bahalı bir məsələdir ki. Hər bankın da marağı var. Ümidli ödə ön, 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 nə nə deyirlər? milyon əmalıdır. Milli ölündə emanatın da şeyi var orada. Bu, bununla da yəni iqtisadiyyat nazeriliyimi, vergilərimi filan bütün məşğul olur. Ümumiyyətlə kəndlər niyə sürətlə internetləşdirilmir? Kəndlərdə Lelikdə də deyildi. Mən Cəllabatda da baxdım ki Bir çox kəndlərdə ümumiyyətlə telefon xətti yoxdur. Yoxdur, bə. İnternet xətti yoxdur, çəkilməyib. Ə bunun onlayn təsiri var, bunun başqa məsələləri var. Cəmaat təqaüdçülərə təqaüd alır. Bunu rayon mərkəzinə qədər getməlidir. 1-2 manatın, 3 manatın da, 4 manatın da 10 verilgi rayon mərkəzinə 50-60 km. Ordan o pulu çıxar, təsəvvürlə onun da ki, bu cəmaat gəlir ora, ora çatır, o kartı salır, deyək ki, pul yoxdur. Əvəz o mən, ehtimallar da var. Bax bu məsələlərin, məsələn, mən özüm səbəblərindən birinə də görürəm. Rayon icra hakiməti başçılarının əl çatmamazlığından, adamlarla görüşün olmamasından, qəbulə düşməməyindən. İnsanlar gəlirdi icra hakiməti ilə görüşnərdi, icra hakimətinin qəbulu. Nədir? İcra hakimətinin mən yenə deyirəm, gördüklərimi danışıram. Ha, məsələn, mən bu gün Rafiq Cəlilov bura tərəfləməyə gəlməmişəm. Rafiq Cəlilov vətəndaşlar bilirlər ki, Zəllə Mədri icra hakimətinin başçısı gəlir. Bax budur Rafiq Cəlilov. İnsanların içərisinə çıxır. İndi qəbulla bağlı problemlər var. Onu da demişik. Yəqin ki bu 2022-ci ildə bu qəbul məsələsi də öz əlindən təpar. Çox saylı vətəndaşlar qəbula yazıblar, başçı ilə görüşməyə. İndi təbii ki bu da pandemiyanı e, səbəb gətirirlər, digər məsələləri. Yəni 2022-ci ildə hesab edirəm ki bu qəbul məsələsi də həll olar. Yəni icra hakimətinin başçısı əl çatan olmalıdır. Bir Jəllabad rayonunun bir cinayətçisi var idi. Namiq Zeynalov. Hərbi olsun. İcra baxçısı. Hal-hazırda da məhkəmə yekunlaşdırılıb. Mən hələ yekunlaşmıb. Məndə yekunlaşmıb hələ. Deməli, əvəz mənim bunu qəbulu ilə bağladıram. Yəni bu insanın qəbuluna düşmək çətin məsələ idi. Gedirdin, onu demişəm sizə də. Onun bir köməkçisi var idi. Elgün adlı. O qədər insanların üstünə hücum eləyirdi. O, "Sən baxçı ilə görüşməyə gəlməsən, sən də baxçı ilə görüş, görüş." İcra nümayəndəsi də, "A qardaş dedim, mən o, mən qəbulun birində oldumam bir dəfə. Dedi, mənə qardaş yanaşma tərzini dəyişin, təfəkkürünüzü dəyişin. Bura icra hakimiyyətinin, bu dövlətin inzibatı binasıdır, icra hakimiyyətinin binasıdır. Bura bu Namik Zeynalovun xidməti otağıdır. Bura vətəndaş gəlməli də qapını döyməli də girməli də dərdin. Deməli də. Bə onun da bu Bakının küçələrində bu rayonlardan gələn insanlar nə işi var? Bə nəyə gəlir? Məsələn, Xaçmazdan, Qubadan, Cəlləbaddan gəlir. Niyə gəlir? Rayonun vətəndaşları mə bu küçələrə niyə gəlir? Rayonda əgər hər şey normal olsa, niyə gəlir? Nə işi var o insanların bu küçələrdə? Gəlirlər burada o küçədə, o. Bəy, qardaş, Olimpiya kompleksi var Cəlləbadda. Var. Ondan sonra deyək ki, o böyük-böyük xəstəxanalardı ki, mərkəzi xəstəxana var, var, hər şeyi. Böyük mühafizə orqanlarının biranları var. Gəncələr üçün onun iş yerləri açılmasa. Ki, orada iş yerləri çox yoxdur. İş yeri olmağı. problemdir, çox ciddi problemdir. Qəzərləbadda ciddi problemdir. Qəzərləbadda nə qədər əhalisi var? 340 min. Niyə indi mən baxıram, bəzi rayonlar, bəzi icra başçıları da deyirlər onu ki, bəs e, nədadır? Məşğulluq məsələsi, e, məşğulluq məsələsində belə çalışırıq, belə vuruşuruq. E, şəhid ailələri hə. bilir, məsələ <coughs> nədir pula? 55 şəhid var. Onun evində bu qədər iştiyandır. Bu qədər ailəd adamlar var. Onu planlaşdırır dövlət. İcra başçıları o adamları işə qoyur. Görürsünüz, hesabat verirlər. 25 şəhid ailəsini falan yerə yerləşdirdik. 5-ini falan yerlərə yerləşdirdik, düzdür? Eyni qaydada əhalini yerləmək lazımdır. Nə qədər sənin gəncin var. Onu Erlül mən çox düzdür. Azərbaycanla gedirsən var, e, o daş çarxanaları da, var, hey, o tökstərlər var can gənclər kanallarında o, Genc, o sahiçsiz, miskin, o pul bax pulsuz, parasız. Bax orada yedirlər, heç bir can güvənliyi yox, iş güvənliyi yox, birininlə başda deməsə məsələsini bir bədə ölür. Qardaş, bunun hamısını hesablamaq lazımdır. O e, gənclər açıqda vaxtlarını nə eləməlidir, necə keçirməlidir ölkədə? O boyda idman kompleksləri niyə tikilib ağzı günə yatır orada hamısı? Heç baxmırlar. Yoxsa düz deyir, yoxsa Bakının küçələrində niyə biz 5 milyon adam yığılmalıdır? Ölkənin 55%, 60%, 70% Bakıdadır. Hə. Bəs bu rayonlarda? Yox, mənə şikayətçilərlə bağlı məsələni hə. deməsəm, təbii ki, rayonlardan, kəndlərdən hamı üstdür Bakıya gedib bir gündəlik 5 manatımı, 10 manatımı qazanım, ailəmi saxlayım. Bu, yəni rayonlardan ə, axının qarşısı alınmalıdır. Kəndlərdə insanların məşğuliyyət məsələsi özəllənin tapılmalıdır. Əkinçiliklə bağlı ciddi problemlər var. Əkinçilərin subsidiyaları almama almamaları məsələsi var. Əvəz e müəllim bu asanlaşmalıdır. Bu subsidiyalar hələ alınmır. Əvəz e e müəllim bəli 10 minlə 10 minə yaxın Cəlləbad rayonunda vətəndaş subsidiya ala bilmir. Amma bir zaman bir bələdiyyə arayışı ilə bir kənd idarə nümayəndəsinin arayışı ilə o vətəndaşlar, o əkinçilər subsidiyadan ala bilərdilərsə, bu gün niyə ala bilmirlər Əvəz e müəllim? Nə üçün almam almamalıdır? Mələskarsızın kəndindən gəlib Ələkbərov Salih oturub Cəlləbadın küçələrində O adam bir sona çıxarış lazımdır. Adamın dövlət haqqını alıbsın. A qardaş, gəldi bir türklərdən bir komanda gəldi. Bu torpaqların xəltəsi ilə bağlı. Vətəndaşa torpağın ayrılması. Hərənin torpağın ayrı-ayrı yerlərdən çəkdir xəltəsini verdilər. İnsanlar qalıb çaşpaş. Ha buna bizim öz yerli qurumlarımız, icra hakimiyyəti, o e, dövlət əqrar inkan mərkəzindən təklifə irəli sürülməlidir. İnsanların, əkinçilərin məsələləri sadələşməlidir. Vətəndaş gəlib düşməməlidir, ki, Əvəz müəllimlə bir araş almalıdır. Məndən bir araş almalıdır. Ondan bir araş 1 aydan sonra 1 sərədə toplanmalıdır. Verməlidir idarəyə. Ondan 2 aydan sonra subsidiya gəlməlidir. Artıq ah, biçin çatır. Əkin orada qaldı boyuzdur. Biçindən gələn biçin vaxtı əkinin subsidiyasını alır, verir əkinin borcuna biçinə biçdirə bilmir. Belə məsələlərə diqqət olmalıdır və mən hesab edirəm ki, rayon icra hakimiyyəti də bu məsələlər diqqətdə saxlayacaq. Ümumiyyətlə 2022-ci ildə Cəlləbədönündə Böylə işlər görüləcək. Cəlləbad rayonunda sözü nəsil mənasında işlər başlanılıb. Biz görülən işlərin yanındayıq. Əgər o görülən işlərdə hər hansısa bir nöqsanlar olacaqsa, inciməsinlər. Biz ondan danışacağıq. Bu Şəhidlər xiyabanı məsələn abaddlaşır. Cəlləbadın tarixində oldu mənim məsələ məsələ. bir məsələdir. Neçə il əvvəl o da çox əhəmiyyətli məsələdir. Bir də belə məsələ o vaxt danışmışıq, yazmışıq. Hər bir rayonun ziyarətgahıdır o Şəhidlər xiyabanı. Orada hər bir rayonun bəlir. əsaslı əsaslı yenidən qurma işlər, işlər gedir. Hər bir rayonun nəyə qadir olması onun Şəhiddər xiyabanından asılıdır Əvəz müəllim. İnsanlar ora gəlirlər. İnsanlar bəzən bəli, Acuda vaxtlarını elə Şəhiddər xiyabanında keçitməlidir. Şəhiddəri yad etməlidirlər. Valla bu... bu tam bir yeni il söhbəti oldu. Tam bir barış söhbəti oldu. Çünki ilk dəfə idi ki biz Cəlləbaddan hansısa bir icra başçısının normal işləməyindən danışdıq Elnur müəllim əsas Cəlləbaddlı kimi, həm də Uranın problemlərini Qabardan adam kimi O məndə yeganə deyirəm mühəmmə. Nədir onun Elnar? Siz e, siz əsəs bilirəm ki o ginekoloqla e, Nigarla səhv salırsınız. Nigar xanım var idi bizim bu 19 yaşında təxminən 4-5 ana hə, ölümü hə. səbəbi olan orada bir ginekoloq El var. Elnar El Elnar xanım. Amma Elnarə xanım İcra Hakimiyyətinin ha, məabənidir. Elnarə xanımla da artıq mən baxıram ki bu, bu, bu buzlar əriyib çünki həmişə şey o, o tənqid olunurdu bizim efirdə. Bəli. Onu o. da belə yeni ildə. Yəni Mən hər zaman deyirəm Elnur məm, bu icra hakimiyyəti başçıları, nazirlər, orada işləyənlər, katibərlər, telefon götürənlər, bu yaxınlarda Elnur el məm ilə danışırdıq. Bu nazirlər kabinetinə bu atasının işinlə bağlı təcili müraciət etdik. Hələ bugündə cavab yoxdur. Hələ də, də cavab yoxdur və atası getməlidir İrana, ağır xəstədir, bu müalicə olunmalıdır. Allah şəfa versin. Sağ olun. O demirə. Etiraz edir, əsəbləşir, baxıram, niyə əsəbləşir? Orda hansısa qız nazirlər kabinetində telefonu götürür və çəmkirə çəmkirə danışır. Bax, o nazir belə. Sanki ölə-ölə. Sanki ölə-ölə. Bax o nazirlər kabinetinin, bax bu nazirliklərin, bax bu böyük universitetlərin, bax bu dövlətin o telefona məsul olan şəxslərindən tutmuş birinci şəxslərinə qədər icra başçılarına qədər, nazirlərə qədər hər kəs, təbii ki, başda da prezident olmaqla, hər kəs bu millətə xidmət eləmənin nə qədər şərəfli və Nə qədər asil, əsil bir iş olduğunu fərqinə varmalıdır. Yəni insanlar o zaman bizim dövlət inkişaf edəcək ki, hər kəs bax o telefonu götürən insan bilməlidir ki, onun o telefonun arxasındakı vətəndaş nazirlər kabinetinə, Azərbaycan dövlətinə və hökumətinə müraciət edir. Gən Sən o vətəndaşa dövlət və hökumətin dilisən. Anlada bildinmi? Dövlət və hökumət çəmkirməz. Dövlət xırçın olmaz. Dövlət fərd deyil. Dövlət bizim 10 milyon insanın, bütövlükdə isə 50 milyon Azərbaycanlının dövlətidir və onun şəxsində bizim hamımız var. Sən evdə get öz atana çəmkir, əgər o mədəniyyətin sahibi sənsə. Sən get öz, nə bilim, yaxın adamlarına çəmkir, əgər sən o tərbiyənin sahibi sənsə. Sən Azərbaycan vətəndaşına xidmət etməli olduğunun fərqində olmalısan. Mən bir dəfə getdim bir banka girdim. Gördüm qız belə bir şey, mən onu ora göndərdi. Gəldim demək istədim, məni niyə ora göndəribsən? Səbəbə burada niyə cavab vermir? Dedi yorğunam. Və dedim yorğunsan, sən zəhmət olmasa çıx get. Sənin yerinə burada vakansiya yer gözləyən on minlərlə adam var. Budur gəldi, o gəldi, bu gəldi. Sonra da üç ür istədi, işlədim, üç ür istəməyə lazım değilsən. Gedirsən asan xidmətə, görürsən növbə çətin xidmət olub. Asan xidmətin qapısında əl joclu adamlar durub. Niyə sən burada durubsan, qardaş? Növbəyə nəzarət edirəm. Ay kişi, bu asan xidmətdir. Ə orada dubin kolmaç, çünki asan xidmətdir. Anladın bildinmi? Bunun hamısını bax bir yeni söhbətə ona görə deyirəm ki, bu cəlləbatda belə olsun. Ölkəmizin hər bir rayonunda belə olsun, qoyleylikdə də belə olsun. Leyliqdə Cəlil Baqşiyev ki, 9 qardaşdır deyir. Leyliqi bu 9 qardaş şalıb çapmalıdır mı? Hə? Yəni olmamalı. İqbal Məmmədov, Rəvnək Abdullaev ilə bir otaqda tələbəyilik illərində qalıb deyir. Rəvnək də yaxşı yemək bişirmiş. O qorxmaz İqbal Məmmədov, bir də Rəvnək Abdullaev, bula bir otaqda qalıblar. Rəvnək yaxşı aşpaz imiş. Ya, mən ona görə həmişə Cəlalil İlham Əliyevə müraciət edirəm ki, adam gördürə keçsin öz sahəsi ilə məşğul olsun. Aşpaz olsun. Aşpaz yemək bişirən adamın neftdə nə işi var? Və o qorxmaz da, yaxşı paltar yoyulmuş. E Bunların paltarlarında oyulur. Onda qoynca məşhurxanğa suya niyə qoysan ki? Yəni hər adam öz işinlə məşğul olsun. Bütün rayonlarımızın və bütün əhalimizin, bütün vətəndaşlarımızın üzü gülsün bu ildə. Bu yaxşı maratonla inşallah davam eləsin. Bəli, maraton olur. Evlari xanımla da, da, dalaşmayın. İcra başçıları ilə yaxşı işləsin. İşləmədiyi təqdirdə xural burada durur, ağa da durur, ağaclar. Bəli, canlıdır. təbii ki, və əvəz mən təxminən elə mən qoy bir məsafə deyim, bu yenildə 15 minnərlə, 20 minnərlə insan artıq sevinir Cənnəbadda. Və adicə bir yolla bağlı da qeyd etdiyim kimi Təcrübə Məlik Qasımın Şiravancı adını aldı. Təkläm Mikayil yol üzərində 15 minə yaxın insan yarışdı bu insanların ümummiyyətlə xeyallarından, ümidlərindən keçmirdi ki bu yol düzəlsin. 80-ci illəri təkrilmiş yoldu. Nə yaxşı. Və insanların inanın, ki, bir dəfə biz birlikdə bir yerdə bir çörək yeyirdik. Orda bir vətəndaş dedi ki, siz inanın ki, İlham Əliyev bu korrupsionlara qarşı amansız mübarizə aparsa, ən qatı müxalifət İlham Əliyev sirrədir. Davuza gəlir birincisi. Ha bu insan iki misbəyən qat adamlara danəyirəm. Ben, Baş başlasın İlham Əliyev. Biz onun yanındaq. Biz onun yanında. Evet, Əvəz e. məndə Ucuqar kəndlərindən insanlar İlham Əliyevdən o qədər sevirdilər. Ha qardaş, bu insanın sevgisi var da, sən bu sevgini ay məmur niyə öldürməlisən? Nə üçün öldürsən bu insanların dövlət güvəninin, dövlət başçısı sevgisi sən niyə öldürməlisən? O da ayrı bir şeydir ki, buna dövlət başçısı da, prezident administrasiyası da bu məsələləri ciddi, dəqiq e, nəzarət etməlidilər və o suiyi istifadə edən məmur çox sərt və şiddətli formada cəzalandırılmalıdır. Mən təşəkkür edirəm elə. Çox sağol qardaş, mən təşəkkür Hamının edirəm ki, ilin yeni ilində mənə təbrik edirsiniz. E, sağ olun əziz tamaşaçılar, gələn yayınlarda görüşəcəyik. Təşəkkür edirik. Hər kəsə yeni il və dünya azərbaycanlılarının həmrəylik günü mübarək. Mübarək olsun, təbrik edirəm.